Aprelin 16-sında Binəqədi Bələdiyyəsinin sədri Niyaz Niftiyev və həmin qurumun Bələdiyyə Gəlirlərinin və Yerli Vergilərin Şöbəsinin müdiri Sahib Abuşovun Bandakdilin keçirdiyi əməliyyat nəticəsində həbs olunması mətbuatda və sosial şəbəkələrdə ciddi müzakirə mövzusuna çevrildi. Niyaz Niftiyev və Sahib Abuşov martın 31-dən aprelin 14-ünə qədər müxtəlif vətəndaşlara karantin postlarında yoxlamalar zamanı təqdim etmək üçün 30 manatdan 431 ədəd saxta araş satmışdılar. Bu haqda Daxili İşlər Nazirliyi və Respublika Baş Prokurorluğu birgə məlumat yaydı. Əməliyyatdan dərhal sonra hər iki şəxs Nərmanov rayon məhkəməsində hakim qarşısına çıxarıldı. Sahib Abuşov haqda 3 aylıq həbs qərarı verilsə də, Niftiyevin arxası sağlam yerə bağlandığı üçün məhkəmə zalından sərbəst buraxıldı. Bəs Niyaz Niftiyevi məhkəmə zalından bir zənglə, bir göstərişlə kim və ya kimlər sərbəst buraxdırmışdı? Bu sual bir çox hüquqşünasları da düşündürdü və sosial şəbəkələrdə geniş müzakirə olundu. Tanınmış hüquqşünas Aslan İsmailov Facebook səhifəsində hadisəni belə şərh etdi. Stat. Hakimiyyətin atdığı bütün addımları çox çətin bir dövr yaşadığımızdan insanlarda inam yaratmaq üçün anlayışla qarşılamaq istəyirəm. Ancaq bəzən nə qədər istəsəm də bunu heç cür alındıra bilmirəm. Karantin rejimi qaydalarını pozaraq sərbəst hərəkət etmək istəyən ayrı-ayrı şəxslərə, onların qəsəbə ərazisində güya meyvə tərəvəz və digər yeyinti məhsullarının satışı ilə məşğul olduqları barədə saxta araşlar satan zaman xidmət otağında saxlanılan Binəqədi qəsəbəsi bələdiyyəsinin sədri Niyaz Niftiyevin bir gün sonra Fikrət Məmmədovun məhkəməsi tərəfindən buraxılmasını heç cür anlaya bilmirəm. Statın sonu. Qaydaq yenidən yuxarıda verdiyim suala. Niftiyevi kim və ya kimlər sərbəst buraxdıra bilərdi? Əslində bu sualın cavabı sadədir. Siyahıda iki adamın adı ola bilər. Bəli, elədir ki, var. Təxminləriniz doğrudur. Prezidentin keçmiş köməkçisi Əli Həsənov və Mətbuat Şurasının sədri Əflatun Amaşov. Bəs bu üç bucağı birləşdirən dırnaqarası dəyər nədir? Niftiyev Azad Inform az saytının rəhbəri və Mətbuat Şurasının idarə heyətinin üzvüdür. Himayədarlarından biri olan Qara Gilə Əli Həsənov kreslosunu itirəndə dayağının birini itirsə də, amma hələ də onu qoruyan biri öz kreslosunda oturmaqda davam edir. Əflatun Amaşov Reker jurnalistlərə qarşı mübarizə aparan, zaman-zaman müxtəlif qəzet və saytları qara siyahıya salan, müstəqil internet kanallarının əməkdaşlarına qarşı repressiya aparan, küçə jurnalistlərinə qarşı fəaliyyət planı üzərində ciddi işlər planı quran Əflatun Amaşov. Maraqlıdır, Amaşov bu hadisəni necə dəyərləndirdi? Mətbuat Şurasının rəhbərliyində təmsil olunan birinin bu cür əməllər törətməsinə necə göz yumdu? Nəysə, əslində bu sualın cavabı hamıya məlumdur. Amma onu deyim ki, Qaragilə Əli Həsənov sevimli taxtı tacından düşəndən sonra Əflatun müəllimində deyəsən taxtı sallanır. Himayə etdiyi Niftiyev Nərmanov rayon məhkəməsinin qərarı ilə sərbəst buraxılsa da, martın 18-də elə həmin məhkəmədə onun barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçildi. Keçmiş bələdiyyə sədri Cinayət Məcəlləsinin 139-1.1-320.1-ci maddələri ilə itham olundu.